Serhan, get Esmer'i benimle barışsın. Hayş ederim. Ah, sen bunu başararsın. Yadında de şu alıda bir yeri gezmeye gitme isteyen de beni nice dile tutturdun. Bak, yine de git Esmer'i dile tut. Koy benimle barışsın. Narahat olma ata. Sen sağlayacaksın. Aşık günleri de. Ben seni gezme yaparmaya razı olmayan da sonra bir ay üzüm turşusu çekilmişti. Her köyümü büyütmüştün değil mi hani? Deyirdin, benim güzel balam, kişi balam. Hamsı yadımda zaten. Sana benim birimcim sen. Seni her köyümü büyütmüştüm. İlhamınıza. Hayat, dünya fanidi. Fanidi bala. Bugün seher bir şefkileşirsen akşam başka şey olur. Ben ananla aylık bütçemizi hesaplayırdık. Serhan'a velasipet alacağız. Orhan'ın ayakkabısı cırılıp ona ayakkabı alma lazımdı. Nazlı'nın sınıf dostunun ad günü de ona hediye alma lazımdı. Kinare'nin burnunda et var. Geceler yatabilmir, nefes alabilmir. Onu ameliyat etmeye lazımdı. Ama değil. Sen dişi dili dişen. 24 saatten sonra her şey değişti. Her şey. Yaşımda ben öyleydim. Şunda ben öyleydim. Ben hain oldum. Serhan'ımın hayat yoldaşı helak oldu. Kimlerin burnumdaki eti kesmeyi daha lazım olmadı. Çünkü artık nefes almış. Orhan'ımın ailesi dağıldı. Nazlı bedbaht oldu. Siz onu dedi, sen söylemez. Ama Serhan, ben senin denem ki, hiç olmaz. Ben ölen de başım üstünde. Sizlerden biriniz olacaksınız. (Gülüyor)
Sakit ol ata, sakit ol. Asımlar öde benimle barışsa. Ne olur. Yaxşı, yaxşı. Gəlmisən? Necədir o? Yaxşı deyil, ana. Deyirəm, bəlkə barışasız. Bilmək olmaz nə olacaq. Gəl, o əmanətdir, nədir? Qoy o açılsın. Mən heç vaxt Tünzalənin əmanətinə baş qoşmuram. Mənə lazım deyil. Getməyəcəm, yox. Orxanın vəkalətnaməsidir. Mən baxaram. Ata, ata buna xasiyyətdir, hə? Yenə bizi qoyub getmək istəyirsən? Ata, sən nənə, bizi qoyub hara gedirsən, hə? Heç bizlə qalmaq istəmirsən? Vəkalətnamə tam hüquq qaydasındadır. Əmanət aça bilərəm. Axırına kimi sevdiyimi istəyir elədim. Amma əvəzində sevgi görmədim. Kamran da, Həcər də həmişə ailələrinə sadiq olublar. Bu qədər. Ondan sonra... Əhəmiyyəti var. Baxışda biz ata. Baxışda biz ata. Baxışda ata. Baxışda biz ata. Bağışla biz ata. Ata, bağışla biz parçası. Mənim həyatımı alt üst elədi. Bunu sizə vəsiyyət edirəm. Əsmər indi ona inanar.
mənə inanmasa da, bir kağız parçasına inanar.